Salam hörmətli Power BI həvəskarları, bu gün sizə 3 əkiz deyək, düsturdan, left, mid və right-dan söz açacağam. Bu Excel-də işləyiş biçimi analojdir. Gəlin vaxt itirmədən başlayaq. Belə eləyək. Gəlin sağdan başlayaq. İki arqumentdən ibarətdir. Text və number of character, yəni neçə dənəsi götürəsi. Text deyəndə normalda Excel-də biz cell xana verirdik. İşarəli misal üçün burada C1 yazırdıq. C1 xanasının lazım olan şeylər, amma burada düstur götürəcəyimiz görə bizə country düsturuna uyğun gəlir. Right, virgül və misal üçün 3 dənə götürək. Baxın. Bu görməndir. Yəni sağdan 3 üstünü biz əlavə elədik. 3 dənə 1, 2, 3 A-nı Y. Yəni incisi biraz eyni verir. Sonra üçüncü Kanadadır. Kanadanı verir. Və sarı belə. Bu belə formal işlədilir. O qədər də işlədilir. Power BI-də yəni geniş işlədilmək çox da görməmişəm. Gəlin indi left funksiyasını göstərim. Eyni məntiqlə işləyir. Burada left versək. İndi isə soldan götürəsidir. Soldan 3. Baxın. Görməni Kanada, ilk 3 Fransa, Meksika və s. İndi isə gəlin midi götürək, yəni tam ortadan text count üstünü işarə edirik. Neçənci deyək, simvoldan başlayacaq. Deyək, ikinci simvoldan başla. İkinci simvol daxil 3. Yəni burada 2 yazır. 3 demək ki, yəni bu ikinci simvol daxil deməkdir. Baxın, görməni sözündə ikinci simvol. Yəni, belə izah edeyim. Bu biraz qəlizdir. Üzr istəyirəm. İkinci simvol burada Y hərfidir. Biz də 3 yazmışıq. Yəni, bunu da belə eləyək. Burada ikinci A1 xanasından eyni məntiq işləyir. Onu göstərirəm Excel-də. İkinci simvoldan başla, ikincidən başlayıb da Y-dən və ikinci daxil 3 dənə simvol göstər. Bəli, 1, 2 və 3. Bu da belə. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz və marağınız üçün təşəkkürlər. Kanalı paylaşmağı və abunə olmağı unutmayın ki, digər yoldaşlar da görsün. Hər birinizə uğurlar. Əlavə şikayətlər, təşkil və iradlardan ötürü komment bölməsində komment bildirməyi unutmayın. Uğurlar.